Son zamanlar səhifəmdə paylaşımlarım və storylərim haqda yaranan ajataja bu video vasitəsilə son qoymaq istəyərdim. Moskvada olan son paylaşımım çox müzakirələrə səbəb oldu və bu haqda mənə çox sayılı məktublar yazdılar. Ukraynadan, Rusiyadan çox sayılı məktublar almışam. Lakin mənim bu paylaşımım nə müharibəyə dəstək və nə heç bir siyasi xarakter daşımır. Mən bu haqda story da paylaşdım, amma nədənsə bəziləri bunu Azərbaycan və Ermənistan arasında olan münaqişəyə də yozdular. Mən bunu bildirmək istəyirəm ki, mənim ölkəmə olan sevgimi və dəstəyim heç şübhə altında da ola bilməz. Bu haqda həm hər zaman mən paylaşımlar da eləmişəm və hətta Avroviziya ərəfəsi belə aktiv şəkildə paylaşımlar edib bütün dünyadan öz ölkəmə dəstək istəmişəm. Bir daha bunu deyib və bildirmək istəyirəm ki, Azərbaycan xalqına və Azərbaycana olan dəstəyim sonsuzdur. Mən hər zaman dəstəkləmişəm, dəstəkləyirəm və dəstəkləyəcəm də. Allah bizim bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin və bütün xalqımıza səbir versin. Yaşasın Azərbaycan xalqı, başın sağ olsun vətən.